Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyir, hər birinizi xoş gördük. Bu günləri Bərdə at bazarına çəkilişimizə başlamışıq. Allah alana da, satana da xeyir versin. Bu neçəsində laq saqqa? 8-də. Belə neçə gedir maşını? 40. Haradan da gətmirsən? Bərdədən. Nəsə problemin zadı? Qiyməti nədir? 1000 manat? Səkkizində 40 gedir, 1000 manat qiyməti var. Arı 885 bu qardaşın nömrəsi. Xeyirli olsun. 8-indədir. Belə neçə gedir maşının? 35-40. Qiyməti nədir? Axtadır. Qiyməti nədir? 600-ə. Bəs onun qiyməti neçədir? 1000 manat. Neçəsindədir? 4-ündə. Bunu neçə deyirsən, gözəl kişi? Neçəsindədir o? Üçündə. Hal hazırda gördüyünüz kimi. Bir çəkəyin dolanalı. Qaqamın neçəsindədir? Onun balasıdır. Kişidir balası. Neçəyə də deyirsən? 450-yə. Bu neçəsindədir qəqə? Üçündə. Neçə deyirsən? 900-ə. Belə neçə gedir bu? 40-45. Haradan da gətmirsən? Hop gözlə. Onları çəkək. Gəlin. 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 Gəlin.
Axırda həmən axır. Neçə deyirsən? Belə neçə gedir bu? Təmiz? Gör. Bunun hündürlüğü nə qədərdir? Ha? 1.46. Neçəsində dedin? Verdim də. Nələsi var ki, bazara gətirib nallatdırmağa, yəni onları deyir, çəkmədən anlatımı. O ayrı şeydir, yəni nallatdırmağa. Uzaq da olsa düşür da yəni kadra. Beşində. Neçə yələ deyirsən? Hardan gətirmsən bunu? Qəhrəman tərtər, salam olsun. Qiyməti nədir? Yaxşı neçədir? Öz artındır. Xeyirli olsun. Bu neçəsində oldu? Çəkdim bəyək bunu. Görün o baboş niyə hed edir? Boşdu. İşçilər çəksə? Baboşu çəkirəm. Hə, hələ qaq. TikTok-a qoysan? YouTube-a, TikTok-a. Atı da çək. Çağındır. Ben deyim. Eşkəyəm. Neçə deyirsən eşkəyəm? Deyir baboşu 150-yə verir. Dəyərli izləyicilər, elə videomuzu burada yekunlaşdıracağıq. Qaq, o neçəsindədir? Neçə edirsən onu? Onun boyuna qədərdir. Videomuzu burada yeşilleştirdik.
Eşya içinden abi. ₺150 diyor onu, onu bilmiyorum ne seviyor ama. Oldu değerli izleyicilerimiz. Videomuzu burada da yekunlaştırdı. Ben sizinle gelen hafta görüşmeyi müdürle sağollaşıram. Allah'a emanet olun. Allah sizleri korusun. Var olasınız. YouTube kanallarımıza abone olup like vermeyi de unutmayın. Al hazırda bugünlük Bərdə, at pazarından bu qədər.